Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün mən kəsmikli umaclı piroq hazırlamışam. Çox asanlıqla hazırlanan bir piroqdur. Çox tez hazırlanır və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. İndi keçək piroqun hazırlanma qaydasına. Əvvəlcə işliyi hazırlayıram. 400 qram kəsmik götürmüşəm. Duzsuz. Çəngər ilə əzirəm. Bura 6 yemək qaşığı, yəni 1 stəkan 6 yemək qaşığı ölçüsündə şəkər tozu əlavə edirəm. Siz şirin sevirsinizsə daha çox əlavə edə bilərsiniz. Kəsmiklə qarışdırıram. 2 ədəd sındırdığım yumurtanı yaxşı-yaxşı qarışdırıram. Qarışıma yarım çay qaşığı vanilin və yumurtanı tökürəm bura. Bunların hamısını yaxşı-yaxşı qarışdırıram. İçliyim artıq hazırdır. Belə bir içlik alındı. Qaba 4 stəkan un töymüşəm. Soyuducudan çıxartdığım 200 qram yağı sürtkəcin iri gözündən keçirdirəm hamısını. Əlimlə qarışdırıb umar çalına gətirirəm. Qaba 1 çay qaşığı qabartma tozu, 5 yemək qaşığı şəkər tozu, 1 ədəd sındırdığım yumurtanı da əlavə edirəm. 1 çimdik duz. Bunların hamısını qarışdırıb umar çalına gətirirəm. Umacım artıq hazırdır. Belə bir umacı alındı. Piroqu bişirəcəyim formanı yağlanmışam yaxşı-yaxşı. İndi hazırladığım umacdan bura tökürəm. Umacın çox hissəsini formanın alt hissəsinə səpirəm. Yayıram hər yerinə. Əlimlə üstündən biraz belə bastırıram. Biraz bərk olsun. Hazırladığım içliyin hamısını bura boşaldıram. Hər yerinə eyni ölçüdə yayıram. Qalan umacı da üstünə səpirəm belə hamısını. Yaydıqdan sonra üstündən basmaq lazım deyil və 180 dərəcəlik sobada 30 dəqiqə bişirəcəm. Piroqum bişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Belə bir çöplə yoxlayırıq. Əgər hələ yapışmırsa, deməli çox yaxşı bişib. Qoyuram, qalır, tam soyuyur. Piroqu hissələrə bölürəm. Paxlava kimi doğrayacağım forması. Çox gözəl bir piroq alınıb, hələ tam soymuyub. Çox ləzzətli olur, hazırlanması çox asandır, çox vaxt aparmır. Siz də hazırlayın. Videomu izlədikdən sonra bəyən düyməsini basmağı və kanalımıza dəstək olmaq üçün abunə olmağı unutmayın.